Videoya keçməzdən öncə kanala abunə olmağı və videonu bəyənməyi unutmayın. Videonu hazırlamaq saatlar alsa da videonu bəyənmək saniyələr alır. Şərhdə öz fikirlərinizi yazın. Azərbaycan hərbçiləri sentyabrın 21-də Xocavənd rayonunun Cüccü kəndi istiqamətində dayandığı nöqtədən irəli gedərək Rus sülh məramları ilə aradakı neytral əraziyə yerləşib. Axaraz xəbər verir ki, bu məlumatı erməni mediasına Cüccü kəndi icmasının rəhbəri Lenik Avanesyan verib. O deyib ki, Azərbaycan ordusunun 1200 metr irəlilədiyinə dair Rusiya sülh məramlarına məlumat verib. İnsident yerinə General Yegorov gəldi. Danışıqlar davam edir. O, Azərbaycan ordusunun separatçıların bayrağının Amaras Monastır kompleksindən çıxarılmasını tələb etdiyini, Rusiyalı hərbçilərin isə toqquşmadan qaçmaq üçün separatçıların bayrağını Ermənistan bayrağı ilə əvəz etməyi təklif etdiyini bildirib. Avanesyan bayrağın dəyişdirilməsi danışığında şəxsən iştirak etdiyini söyləyib. Bununla belə separatçıların bayrağının hələlik dəyişdirilmədiyi vurgulanıb. Azərbaycanda və dünyada baş verənlərdən xəbərdar olmaq istəyirsinizsə kanalımıza abunə olub videonu bəyənməyi unutmayın.